bir istiqamətində gedir, düzdürmü? Bax, burada elektron bir istiqamətində gedir. Əcəryan e, elektronun hərəkətin əksinə yarandığına görə cəryan əksi istiqamətdə yaranmış olacaq. Demək ki, cəryan iki istiqamətdə və 0.8 amper olacaq. Baxırıq 31 nömrəli suala. Üfüqi səthdə şəkildə kimi yerləşdirilən 2 bir cins maqnetin K, L və M nöqtələrində yaratdıqları maqnit sahəsinin yekun induksiya vektorları hansı istiqamətdə? Deməli bu nöyə baxsaq, bura baxdığımız zaman deməli induksiyə xətləri gəlir, burada n-dən çıxır, düzdürmü? Tam bu nöyə çatanda yuxarıdakı naqra görə induksiyə xətti bu. Aşağıdakı isə bax buralar isə sdir. n-dən çıxıb s-ə daxil olur, düzdürmü? Yəni bax burada n-dən çıxıb gəlib s-ə daxil olur. Burada isə s-in yaratdığı bu olur. O zaman bu ikisinin əvəzleyicisinə baxdığımız zaman parloqram qaydasına görə burada b aşağıdır. Deməli k-dakı aşağıdır. Elə baxsaq, yuxarıdakına görə baxdığım zaman induksiya xətləri burada sağa, hətta yuxarıya görə baxmırla. Belə baxdıq da, yəni bunun burada yaratdığına baxsam, bu bu şəkildə aşağı olur. Bunun isə burada yaratdığı özünə doğru olur. Bu yuxarıdakının yaratdığı. O zaman bu ikisinin əvəzleyicisi olur sağa doğru. İndi aşağıdakına görə bax. Bax, S-in burada yaratdığı özünə doğru, N-in isə burada yaratdığı yuxarıya doğru. O zaman bu ikisinin əvəzləyici na baxsam, bu ikisinin əvəzləyici də olur sola doğru. E biz sağa, bir sola yarandı. Bunlar bir-birini aparır. Deməli L-dəki oldu 0. L-də yoxdur. M-ə baxıram. Bax, M üçün baxıram induk səhəddə bax yuxarıdakına görə baxsam gəlib burdan bu. sə daxil olur. Deməli burdakı yuxarıdakı naqilin yaratdığı bu. Aşağıdakı isə n-dən çıxıb sə daxil olur. Burda yaratdığı toxunanı da bu. E bu ikisini vəzlayıcı paralelqram qaydasına görə yuxarıya doğru yönəlmiş olur. Bu da olur yuxarı. Deməli k aşağı, l0 m yuxarı. Doğru cavab olur. Belədir. Ideal qaz üzərində aparılan prosesin diaqramı verilmişdir. Buna əsasən diaqramın hansı hissəsində xarici qüvvələr ideal qaz üzərində müsbət iş görmüşdür? Xarici qüvvələr nə zaman müsbət iş görər? Həcm azalanda. Həcm harda azalsa xarici qüvvələr orada müsbət iş görər. E 1-2 1-2 izoxordur. Burada iş yoxdur. 2-3 izobargəniş qızmadır, həmdə ona genişlənmə deyilir. Yəni burada həcm artır. 3 4 izotermikdir. Təzyiq azaldığından həcm artır. E, 4 1-də isə izobardadır. Temperatur azalır, yəni həcm azalır. Demək ki, 4 1-də xarici qüvvələrin gördüyü iş müsbət. Cavab olur D variantı. 33 nömrəli sual. Təksi nəzərə alınmayan şəkildəki çubuq F1, F2, F3 və F4 qüvvələrinin təsiri ilə O nöqtəsi ətrafında fırlana bilər. Bunu əsasən çubuğa təsir edən qüvvələrin yəcün momentini və çubuğun döndüyü istiqaməti təyin edirik. Tək-tək qüvvələrin bu nöqtəyə nəzərən momentini təyin edirik. Əvvəlcə F1-in momentinə baxaq. Deməli, F1 qüvvəsi burdadır. Bu nöqtəyə təsir edir. Bunun uzantısını çəksək, o nöqtəsində olan perpendikulyar uzaqlığı 2d. Hər birinə də d desək, deməli M1-i tapsaq, M1 2Fd-ni tapsa, e, vermiş olacaq. F vurulsun 2d. M2'ye baksak e, M2'nin uzantısı fırlanma noktasından geçir, Bunun momenti olmaz. Bu sıfırdı. M3'e baksak M3, e M3 güvvesinin təsir ettiği yer buradır. Ve bak burada F1 bir damaydı. Ona F demişler. F3 iki damadı. O zaman F3 iki F'di. Demek ki olur. 2 F ve bunun golü da bir damadı. Vurulsun D'ye. Kaldı M4. E, M4'e baksak güvve F4 bir damadı. Yani F'di. F vurulsun. perpendikular olaraq fırlanma nöqtəsindən uzaqlığı 1 dama. Deməli bu oldu F-ni. İndi burada bu qüvvələrin bu çubuğu hansı istiqamətdə fırlatdığına baxaq. Bax. F1 qüvvəsi tərəfindən təsir etsən bu nöqtə ətrafında çubuq bu şəkildə fırlanır. F4 tərəfindən, yəni burdan təsir etsən çubuğu bu şəkildə fırladır. F3 tərəfindən təsir etsəm bu formada fırladacaq. O zaman M1 ilə M4 eyni istiqamətdədir. Demək ki M1 ilə M4 toplanacaq. M1 ilə M4 bunu eyni istiqamətdə fırladınca deməli bu ə, müsbət istiqamətdə, müsbət istiqamətdə 2F də bu da FD-dən 3FD-lik bir momenti var. Mənfi istiqamətdə isə sadəcə bax F3 fırladır, o da 2FD. Demək ki burdakı yekun bunlar bir-birinin əksi olduğuna görə bu onların fərqidir. Yəni yekun Fd olacaq və müsbət daha böy olduğuna görə müsbət istiqamətdə fırlatmış olacaq. Müsbət istiqamətdə Fd olacaq. Cavab ular C variantıdır. Sonra baxırıq 34 nömrəli suala. Radiusu R olan çevrə üzə hərəkətdə V xətti sürətlə hərəkət edən cismi R/2 radiuslu çevrə üzə 2V sürətlə hərəkətə endirmək üçün mərkəzi qaçma qüvvəsini neçə qatına çıxarmaq lazımdır. Deməli, radius r olan çevrə üzrə hərəkətdə v xətt sürətlə tərk edilən cisim. O zaman bunun mərkəzi qaçma təcili nə qədərmiş? v kvadrat bölünsün Düzdüm. r. Düzdümü? Bölü r/2 radiuslu çevrədə 2v sürətinə çıxarsaq, bu bizim birinci mərkəzi qaçma təcilimiz. O zaman ikinci mərkəzi qaçma təcili nə olar? Sürət 2v olacağından olur 4v kvadrat bölünsün r/2. Bölü bu da olur 8 V kvadrat bölür. Demək ki, e, sürətin bu hala gəlməsi üçün bu radiuslu çevrədə təcil V kvadrat bölürdən 8 V kvadrat bölürə çıxmalı. Yəni təcil 8 dəfə artmalıdır. E, Təcilinin 8 dəfə artması ilə qüvvənin də 8 dəfə artması deməkdir. Doğru cavab olur E variantı. 35 nömrəli sual. Şəkildəki dəyişən cəylən dövrəsi rezonans halındadır. Yəni XL XC-yə bərabərdir. Buna əsasən ampermetrin göstərişi aşağıdakılardan hansına bərabər olar? Əvvəlcə bu dövrənin ümumi müqavimətini tapsaq, nə idi dəyişən? Z bərabər kök (R² + XL - XC)² düzdürmü? E, Rezonans halı dediyindən XL XC-yə bərabərdir. Demək ki, bu ifadə 0 olur. O zaman Z ilə R-ə bərabər. Buradan o zaman mən cəyləyən cütun amplitud qiymətini tapsam, gərginin amplitud qiymətini müqavimətə bölməliyəm. Buradan da gərginliyin amplitud qiyməti UM, müqavimətimiz də R-dir. Amma bizə deyir ki, ampermetrin göstəricisini tap. Ampermetrin göstəricisi təsirilici qiymətdir. Təsirilici qiymət də amplitud qiymətindən dəyişən ceyranda kök 2 dəfə az olur. Deməli bu nə olmalı o zaman? IM-in yerinə UM böl R yazsam UM bölünsün R kök 2-ni vermiş olarlar. Cavablar D variantı. Sonra